Hər kəsi salamlayıram. Bu nə hadisələrdir? Bu nədir? Bu nə gün-gündən artır belə hadisələr. 14 yaşlı uşağı 4 nəfər aparıb təcavüz edib də. Yəni bu nə yaşayışdır? Siz nə ilə qidalanırsınız? Bunlara məncə artıq xeyri yoxdur da. Ya güllələnmə ya da edam cəzası verilməlidir. Qəsdən adam öldürənlərə qəsdən. Biri var o faciədir, olur, nə isə də heç kim başına gəlməsin, amma bu qəsdən adam öldürənlərdir. Sonra bu qəsdən təcavüz edənlərinə ciddi tədbir görülməlidir. Onlar elə fikirləşir ki, bunu eləsin, tutarlar, ya tutsalar da lap yaxşı, gedək içəridə dövlət hesabına yeyib içirik də. Çoxu da bu səbəbdən belə eləyir. Sizin yeməyinizi zəhərə döndərmək lazımdır demək ki, belələrini təcavüz edənləri və qəsdən adam öldürənlərin cəzası ağır olmalıdır. Bunlara bir dənə ağır cəza verilməlidir ki, başqaları da təkrarlamasın. Ya güllələnmə verilmə. İndi neyini şəhərin içində silahla gəzək. Hələ bir kommentariyaya baxır. Kommentariyada hansı o sapıqlar var, təcavüzə meyillilər var, cəmaatın arvadının, uşağının pəncərəsinə ağzını ayırıb baxanlar var. Elələri yazıb ki, uşağın geyimi yəqin pis olub. 14 yaşında uşaq, məktəb oxuyan uşağın geyimi nə formada olur olsun, nə formada olasıdır. 14 yaşında uşağa siz tamah salırsınız. Tüpürüm sizin bir qeyrət sifətinizə. Başqa nə deyim? Ancaq ki, bütün xalqın adından tüpürürəm sizin bir qeyrət sifətinizə.